Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu hibridləşmədir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Gəlin ilk öncə ibridləşmənin nə olduğunu sadə bir misal üzərində aydınlaşdıraq. Təsəvvür eləyin ki, biz hər hansı bir bişinti məhsulu hazırlamalıyıq. Məsələn, bizim misalımızda bir biskvit bişirməliyik və bu biskviti bişirmək üçün bizə bəzi inqrediyentlər lazımdır. Məsələn, hər hansı bir biskvitin tərkibinə hər zaman un, və onunla yanaşı bir qədər süd və südlə birlikdə işte də müəyyən bir miqdar yumurta hökmən tələb olunur. Digər komponentlər də təbii ki var, lakin sadəlik üçün mən onları burada nəzərə almayacam və bu komponentlərdən biz Bişirmə nəticəsində nə əldə etmiş oluruq? Biskvit əldə etmiş oluruq. Burada diqqətinizi yetirmək istədiyim bəzi məqamlar var. İlk öncə qeyd eləyək ki, biskvit xüsusiyyətinə görə özündən əvvəlki komponentlərin heç birinə oxşamadı. Yəni biskvit öz özlüyündə nə undu, nə süddü, nə də yumurtadır. Amma biskvit bunların hər birini özündə ehtiva eləyir. Yəni özündə bunların hamısını saxlayır. Yəni içində yeri gələndə həm un da var, həm də süd var, həm də yumurta var. Bax, bu iki xüsusiyyət əslində hibridləşmənin nə olduğunu bizə tam şəkildə izah edir. Yəni hibridləşmə nəticəsində əmələ gələn yeni məhsul öz tərəflərindən hər hansı bir xüsusiyyətlər alsa da, onların heç birini ayrı-ayrılıqda özündə ehtiva eləmir. Yəni onlardan tam fərqli yeni bir məhsul şəklində bizim qarşımıza çıxır. Biologiya fənnindən bilirsiniz ki, genetikada da hibridləşmə anlayışından istifadə olunur. Burada da müxtəlif növlərin bir-biri ilə qarışmasından əmələ gələn Yeni növlərdəki xüsusiyyətləri, yəni hibrid xüsusiyyətləri təsnif etmək üçün bu anlayışdan istifadə edirlər. Lakin biz kimiyada bu anlayışa bir qədər daha fərqli yanaşırıq. Bizdə orbitalların hibridləşməsi baş verir. Məsələn, təsəvvür edirsiniz ki, S orbital, siz artıq atomun quruluşundan S orbitalı haqqında məlumata sahibsiz. S orbital P orbital ilə hibridləşir və bunun nəticəsində SP hibrid orbitallar əmələ gəlir. Burada diqqət yetirməli olduğunuz məqam bax bu əmələ gələn yeni formalı orbitalların hər birinin hibrid orbital olmasıdır. Yəni biz hibrid orbital dediyimiz zaman çox zaman o fəzadakı bucaqları və ya promidaları təsəvvür edirik, amma əslində dərinliyinə keçsəniz, hibrid orbitallar onlar deyil. Onlar sadəcə həmin o hibrid orbitalların fəzada bir-birinə nəzərən orientasiyasından əmələ gələn belə deyək, fəza təsvirləridir. Lakin onların hər biri, yəni hibrid orbitalı axtarırsınızsa, onlar məhz bunlardır. İndi biz gələcəkdə Saydın növbəti hissələrində öyrənəcəksiniz ki, bunlar fəzada bir-birlərinə nəzərən müəyyən bir yönlənməli deyillər, yəni müəyyən bir yönəlişlik qazanırlar və bunun nəticəsində də həmin o gördüyünüz fəza formaları əmələ gəlir. Qeyd eləyək ki, ibrilləşmənin müxtəlif formaları mövcuddur. Məsələn, bizim şəkildəki S və P orbitallarının ibrilləşməsindən əmələ gələn SP hibrilləşmə ilə yanaşı bizdə SP2, SP3 və SP3d həmçinin SP3d2 və başqa ibrilləşmə formuları da mövcuddur. Yəni bu ibirləşməyə hansı orbitalların daxil olmasından asılı olaraq dəyişə bilər. Yəni sadəcə orta məktəb kimya kursunda biz üç növ i birləşmə öyrənirik deyə o demək deyil ki, başqa i birləşmə növləri mövcud deyil. İndi bu video ərzində biz O başqa hibridləşmə növləri haqqında da məlumat verəcəyik. İbrlişmə haqqında biliklərimizi ümumiləşdirmək üçün aşağıdakı boksun içərisini diqqətlə nəzərdən keçirməyimiz faydalı ola bilər. Bilmək lazımdır ki, əmələ gələn hibrid orbitaların sayı hər zaman valideynlərinin cəmi qədər olur. Yəni əgər 1s və 1p orbitalları hibridləşirsə, bu zaman əmələ gələn hibrid orbitallarımızın sayı s və p-lərin cəmi qədər, yəni 2 ədəd hibrid orbital əmələ gəlir. Bunu bilmək faydalıdır. Sonra bilmək lazımdır ki, hibridləşmənin adı valideyninin adından törəyir. Məsələn, burada da gördüyünüz kimi, əgər 1s 2p ilə hibridləşməyə daxil olursa, bu zaman əmələ gələn hibridləşmə sp2 hibridləşmə adlandırılır. Və ya digər şəkildə də yenə də gördüyünüz kimi, hibridləşmənin adı valideynlərin adından törəyir. Yəni onların adı əsasında hibridləşməyə bir ad verilir. Və sonra da qeyd eləyək ki, əmələ gələn eyni orbitallar daha doğrusu yeni orbitallar eyni formalı ve eyni enerjili olur. Burada da gördüğünüz gibi bizim misalımızda S orbital tamamen farklı bir formadaydı. P orbitalı başka bir formadaydı ve onların hibrileşmesine emele gelen SP hibrid orbitalları formasına göre onların hiçbirine benzemediler ve onlar birbirine benzediler. Ve burada da geydettiği gibi eyni formalı ve eyni enerjili oldular. Nəhayət qeyd etmək lazımdır ki, hibrid orbitallar fəzada bir-birindən maksimum dərəcədə uzaqlaşmağa çalışır. Bunun da haqqında bizim videonun axır istelərində fəza təsvirlərimiz var, hətta video çarxımız var onun haqqında. Orda siz görəcəksiniz, gəmirə gələn hibrid orbitallar həqiqətən də bir-birlərini dəf edir və çalışırlar ki, bir-birlərindən maksimum uzaqda dayansınlar. İndi isə gəldik çox zaman ünvanladığınız və cavab tapa bilmədiyiniz bir sualın cavabına. Axı orbitallar niyə hibridləşir? Yəni hibridləşmə halının baş verməsini zəruri edən səbəb nədir? Əslində məsələ yetərincə gəlizdir, çünki məsələyə baxdığımız zaman məsələ molekulyar orbitallar nəzəriliyindən başlayır və təbii ki, biz bu qədər məsələni gəlizləşdirmək fikrində deyilik. Molekulyar orbitallar nəzəriyyəsi əslində ali məktəb kimya kursunda öyrənilir. İstəsəniz bununla bağlı Maraqlana bilərsiniz, kanalda da bununla bağlı video çarx olur. Və bundan başqa biz molekulyar orbitalar nəzəriyyəsini qısa şəkildə adını verib keçməliyik. Molekulyar orbitalar nəzəriyyəsi deyir ki, Bir reaksiya da iştirak edən atomlar və ya belə deyək, birləşib molekul əmələ gətirəcəyi atomlar e, xarici energetik səviyyəsindəki elektronları müxtəlif səviyyələrdən eyni bir səviyyəyə keçirirlər və buna biz orbital dəyilik, yeni orbital və buna molekul orbitalı adlandırırıq. Yəni burada atomların özlərinin orbitalları fərdi olaraq atom orbitalları idi, lakin bu ortada gördüyümüz sistem isə molekul orbitalıdır. Burda məsələ ondan ibarətdir ki, əgər hidrogen kimi sadə, yəni 2 elementli molekulları formalaşdırırıqsa, burda bir çətinlik ortaya çıxmır. Çünki elementlərin hər kisinin sahib olduğu elektronlar s elektronlardır və bunlar asanlıqla qarşılıqlı təsirdə olub molekulyar orbital əmələ gətirə bilirlər. Lakin problem belə bir vəziyyətdə ortaya çıxır. Əgər biz bor atomuna baxsaq, görərik ki, bor atomunda 2-ci yarım səviyyədə olan elektronlardan ikisi Baxın bura 2s s yarım səviyyəsindədir və biri isə p yarım səviyyəsindədir. Və gördüyünüz kimi elektronların energetik halları müxtəlifdir. Yəni yarısı belə deyək, aşağı energetik səviyyədədir, yarısı demək 2 ədədi nisbətən aşağı energetik səviyyədədir və nisbətən ikisi isə nisbətən yuxarı energetik səviyyədədir. Əslində səviyyə demək bir qədər düzgün deyil, çünki başqa kvant detallarının qiyməti eynidir. Sadəcə mən bu ümumi enerji miqdarı nəzərə alıb həmin onun səviyyə anlayışından istifadə edirəm. Və deməli bunlar əgər birlikdə hansısa bir e, rabitəni yaradacaqlarsa və ya hansısa bir qarşılıqlı təsirdə iştirak edəcəklərsə, bu zaman onlar hibridləşmələr. Yəni müxtəlif enerjili orbitallardan eyni enerjili orbitalə gəlməlidir ki, həmin yeni əmələ gələn orbitallarda başqa atomlarla asanlıqla rabitənin yaranmasında iştirak etsinlər. Və bu məqamda kitabınızda da verildiyi kimi bor atomunda həmin o hibridləşmə dediyimiz hal baş verir. İlk öncə heyəcanlanma gedir, borun 2s elektronlarından biri qalxır 2p yarım səviyyəsinə və bunun nəticəsində də onlar orada hibridləşirlər. Yəni S orbitalları ilə 2p orbitalları burada gördüyünüz kimi birləşməyə daxil olur və nəticədə 3 ədəd, yenə qeyd edirik, valideynlərinin sayı cəminə bərabər sayda sp2 hibrid orbitalə gəlir. Və davamında fəzada bunlar necə yerləşirlər, bunun haqqında təbii ki, məlumat verəcəyəm, lakin bu dəqiqə bizə maraqlı olan o deyil. Ümumiyyətlə orbitallar niyə hibridləşir sualımızın cavabı odur ki, orbitallar müxtelif enerjili olduqları zaman Onlar eyni enerjili orbitala çevrilmə üçün hibridləşirlər. Yəni onlar müxtəlif enerjili olmasalar bu hibridləşmə halı da baş vermir. Məsələn, siz əgər H2S, yəni hidrogen sulfidin molekulunun əmələ gəlməsinə baxsanız, görərsiz ki, orada hibridləşmə yoxdur. Məsələn, bucağının 92 dərəcə olması da onu göstərir ki, bu təmiz p orbitaları arasında qalan bucağın qiymətindən sadəcə 2 dərəcə fərqlidir. Yəni 90-dan 92-yə qalxıb. Və burada gördüyümüz kimi, yəni H2S misalından gördüyümüz kimi, əgər rabitə yaradılan elektronlar eyni yarım səviyyədə olacaksanlarsa, məsələn siz orada baxsanız görərsiz ki, onların hər ikisi də p yarım səviyyəsindədirlər. Bu zaman həmin elektronların və ya həmin orbitalların hibridləşməyə ehtiyacı olmur. Və hibridləşmə o zaman yaranır ki, rabitə yaradacaq orbitallardan bəzisi nisbətən daha aşağı energetik halda və nisbətən bəziləri nisbətən daha yüksək energetik halda olurlar. Yəni bu hal təmin olunmuşsa, biz orada hibridləşmədən də danışmırıq. Və davamında olaraq hibridləşmənin əsas məqsədini son olaraq qeyd eləyək. Bu slaydımızı burdaya yığışdıraq. Müxtəlif enerjili orbitalardan eyni enerjili orbitaların yaradılnması hibridləşmənin əsas məqsədidir. Yəni bu məqsəd təmin olunmursa, az öncə də qeyd etdiyimiz kimi hibridləşmə baş vermir. Sizə şiddətlə tövsiyə edirəm ki, H2S molekulunun əmələ gəlməsini nəzərdən keçirin bu haqqında yetərli qədər vəsait tapa təpə bilərsiniz. Tapmasanız belə şərəli qruplarımızda özümüz bunu izah edərik sizinlə. Və burada siz görəcəksiniz ki, doğrudan da əgər elektronlar eyni energetik yarım səviyyədədirlərsə, onlar rabitə yaradarkən hibridləşmirlər, çünki belə bir hibridləşməyə ehtiyac duyulmur. İndi isə gəldik hibridləşmə növünün <coughs> İndi isə gəldik hibridləşmə növünün təyin olunmasına. İlk öncə bilmək lazımdır ki, hibridləşmə növünü təyin edə bilmək üçün sizin bilməli olduğunuz vacib məsələ atomun elektron konfiqurasiyasıdır və siz o konfiqurasiyanı əgər düzgün tərtib eləyə bilmirsinizsə, hibridləşmə mövzusu sizin üçün əl çatmaz olaraq qalacaq. Yəni siz heç vaxt aydınlaşdıra bilməyəcəksiniz ki, axı bu hibridləşmə niyə baş verir və əsas məsələ odur ki, necə baş verir. Yəni burada biz hibridləşmənin hansı növünü gözləyirik. Burada mən berilium atomunu yerləşdirdim. +49 bilirsiniz və beriliumun elektronlarını təbəqələrizə yerləşdirdim 22 diyə. Ondan sonra elektronları yarımsəviyyələrə keçirdim. 1s 2s 2p0 alındı. Bundan sonra bir həyəcanlanma tətbiq eləyərək həmin əsdəki elektronlardan birini p yarımsəviyyəsinə keçirdim. Və sonra baxdım, gördüm ki, burada hibridləşmənin hansı formasını gözləyirəm. Diqqətinizi çəkmək istədiyim əsas məsələ buradır. Yəni xarici energetik səviyyə Bizdə valent səviyyə hesab olunur və hibridləşmə, rabitə və s. kimi məsələlərin hamısı da burada həll olunur. Bunu yəqin ki, artıq bilirsiniz siz. Və burdan da gördüyünüz kimi, bizim burada cəmi 2 elektronumuz var və burada da qrafik təsvirlərdən görürük ki, bunların biri yerləşir 2s yarım səviyyəsində, biri isə yerləşir 2p yarım səviyyəsində. Və artıq deməyə belə ehtiyac yoxdur ki, hibridləşmə məhz bu ikisi daxil olur. Yəni 2s-dəki elektronla 2p-də yerləşən elektron sahib olduqları orbitallarla birlikdə birləşməyə daxil olurlar və bildiyiniz kimi burada sp hibridləşmə əmələ gəlir. Eyni qayda ilə biz bor atomuna baxsaq, e, təbəqələr üzə yerləşmədən sonra yarımsevərlər üzrə elektronların yerləşməsindən aparsaq, onları kvant kanalarına köçürsək, balaca bir həyəcanlanma tətbiq etsək görərik ki, valens təbəqədə olan elektronlardan biri s-də, ikisi isə p-də yerləşir. Artıq aydındır məsələ ki, burada hibridləşməyə bu orbitallar uğrayacaq və bunun nəticəsində sp2 hibrid orbital əmələ gələcək. Tamamında biz karbon atomuna baxırıq. Karbon atomunda başdan qeyd etdiyim ki, vəziyyət bir qədər mürəkkəbdir. Biz burada birinci varianta baxırıq. Bundan sonrakı slaytta biz ikinci, üçüncü variantlara da baxacağıq. Lakin burada gördüyünüz kimi 4 elektron xarici energetik səviyyəni tutur və onların yarımsevələr üzrə paylanmasında görürük kvant kanallarına keçid də görürük və bunun nəticəsində bir dənə balaca heyecanlanma tətbiq edirik. Nəticədə elektronlardan biri S-də, qalan üç isə P-də yerləşir və gördüyünüz kimi karbonun sp3 hibrid orbital əmələ gətirmək imkanı var. Yəni karbonda sp3 hibridləşmə baş verə bilər. Və burada məsəl ondan ibarətdir ki, karbonda təkcə bu formada hibridləşmə baş vermir. Karbonda sp, sp2 və sp3 birləşmələrin hamısı baş verir. Bunun haqqında indi növbəti saytda biz daha dərinlən məlumat alacağıq. Başqa bir dümonamistdə oksigendə oksigendə təbəqələr üzrə bölünmə 26 kimidir. Yarımsevər üzrə bölgünü görürsüz. Burada kvantxanalarla keçidi görürsüz. Burada həyəcanlanma imkanı olmadığı üçün bunu artıq bilirsiniz. De yarımsev y oksigendə olmadığı üçün həyəcanlanmadan danışa bilmirik və bunun nəticəsində hibridləşməyə uğrayan orbitallarımız elə həmin orbitallar olur və gördüyünüz kimi bir ədəd S və 3 ədəd P orbitali birləşməyə daxil olur. Nəticədə sp3 hibridləşmə əmələ gəlir. Burada diqqətinizi yönəltmək istədiyim iki təsvir var. Baxın biri oksigenin Hibridləşmə halı, biri də beryllium və karbon hibridləşmə halı. Burdan görə bilərsiniz ki, orbital əgər boşdusa, o hibridləşməyə daxil olmadı. Fikir verirsinizmi? Boş orbitalların heç biri hibridləşməyə daxil olmur. Amma orbitalda 1 və ya 2 elektron varsa, yəni orbital yarım dolmuş və ya dolmuş orbitaldsa, o mütləq hibridləşmə prosesində iştirak eləyəcək. Və burdan da çıxara biləcəyimiz qayda odur ki, boş orbitallar hibridləşmir və hibridləşmə prosesinə daxil olmurlar. Bunun davamında biz bilməliyik ki, verilmiş birləşmədən verilmiş atomun hibridləşmə halını düzgün təyin etmək üçün biz həmin atomun valensliyini də bilməliyik. Məsələn yenə də qeyd etmək istəyirəm H2S misalına. Kükürdün H2S birləşməsindən başqa SO2 və SO3 birləşmələri də var. Burada Həm bilməli olduğunuz kükürdün o birləşmədə hansı valensliyi göstərəcəyi idi, bir də bilməli olduğunuz başqa məsələ rabitə yaratmağa hansı elektronlarını, yəni hansı orbitaldakı elektronlarını cəlb edə bilməsi idi. Əgər siz bunlardan xəbərdarsınızsa, o zaman bu cür diaqramlar qurub baxa bilərsiniz ki, hansı elektronlar e, belə deyək, hansı elektronların yerləşdiyi orbitallarla birləşməyə daxil olacaq və oradan da siz asanlıqla hibridləşmənin tipini mənim burada etdiyim kimi təyin edib çıxara biləcəksiniz. Bir başqa vacib məqam da ondan ibarətdir ki, hibridləşmədə s orbitalın payı artdıqca stabillik yüksəlir. Yəni s orbital bilirsiz ki, nüvəyə daha yaxın yerləşir s elektronlarımız və hibridləşmədə nə qədər çox s elektronu p sahibi olursa, o zaman o qədər daha stabil Hibrit formalar əldə olunmuş olur. Məsələn, burada da gördüyünüz kimi ən stabil formamız spdir. Oradan irəli getdikcə sp3-ə doğru və gördüyünüz kimi hibridləşmədə əmrlə gələn orbitaların, yəni hibrid orbitaların stabilliyi get-getə azalır. Yəni buradan da hiss eləyə bilərsiniz ki, bunun da səbəbi burada s elektronun və ya s orbitalın ümumi nisbətdəki payının azalması ilə bağlıdır. Burada hər birinin faizlərini sizə çıxara bilərsiniz. Məsələn S-ə 50, P-yə 50 dədəsə, dədəsə, və ya burada 3 dənədlərsə 100-ü 3-ə bölürsüz. Burada 4 dənədlərsə 100-ü 4-ə bölürsüz vəsaitə-vəsaitə bu cürdə siz S-in payını hesablayıb bunları müqayisə eləyə bilərsiniz. Ümumiyyətlə qeyd eləyək ki, S orbitalın payı artdıqca stabillik də yüksəlir hibrid orbitallar üçün. İndi isə biz sp SB, sp2 və sp3 birləşmələrinin hər üçü ilə tanış olmaq fikrindeyiz və sadəlik üçün bunların hərçününü karbon misalında edəcəyik. Burada bir videoçaq nümayiş etdirilir sizə və həmin videoçaqda biz karbon atomunu görürük. Biz isə o videoçaq izə lazım olan hissəsinə gələnə qədər karbonun elektronlarının təbəqələr üzrə paylanmasını və yarımsevələr üzrə paylanmasını görək. Burada isə biz videomuzu izleyirik ve videoda da gördüğünüz gibi karbonun elektronları bakın normal halda yani heyecanlanmamış halda bu şekilde yerleşirler. Burada bir bir hansı elektron harda yerleştiği gösterilir ve heyecanlanma baş verende elektronlarımızdan biri gördüğünüz gibi s orbitalımızdan p orbitalımıza keçir və son konfiqurasiya bu şəkildə olur. Mən də son konfiqurasiyasını yerləşdirdim. Və biz burada hibridləşmənin üç müxtəlif formasını gözləyirik. Baxın, sp gözləyirik, sp2 gözləyirik. Və bundan başqa də SP3 gözləyirik. Gəlin videonu izləyək və görək ki, bu hibridləşmələr karbon atomunda necə baş verir. Baxın, 1s və 3p orbitaları irəli çıxdı, onlar bir-birinə qarışdılar, hibridləşdilər və birlişmə nəticəsində SP3 hibrid orbitaları əmələ gəldi və yenə də gördüyünüz kimi, valenslərinin sayına bərabər oldu bu sayı. Və əmələ gələn e, hibridləşmiş orbitallar tetraedrik formada yerləşdilər. İndi isə biz karbonda başqa bir iibridləşməni müşahidə edəcəyik. İkinci əmələ gələn iibridləşməmiz isə bizim də şəkildə gördüyünüz kimi sp2 iibridləşmədir. Sp2 iibridləşmə baş verərkən s-dəki elektronlardan və p-dəki elektronların ikisindən istifadə olunur. Baxın, bu şəkildə biz göstəririk sp2 hibridləşməni. S və 2p orbitalı bir-birilə qarışır və bunun nəticəsində sp2 hibridləşmə baş verir və sp2 hibrid orbitalar fəzada yenə də bir-birlərini maksimum şəkildə itələməyə çalışırlar və bu şəkildə hibrid orbitalı formalaşdırmış olurlar. Burada diç duran hissə isə Baxın burada hibrid orbitaların yarattığı müstəfidir və burada bir ədəd dik olan hissəmiz isə orada bulanıq şəkildə göstərilib. O isə gördüyünüz kimi bizim hibridləşmədə iştirak etməyən p orbitalımızdır. Baxın bu orbital hibridləşmədə iştirak etmədi və ümumiyyətlə müstəfiyə 90 dərəcəlik bu bucaqla yerləşdi. Bu hansıdır? Baxın bu kənardakı var. Həmin o hibridləşmədə iştirak etməyən P orbitalımız idi. İndi isə biz bura gəlirik və SP hibridləşmənin necə əmələ gəldiyini görürük. Yenə də karbonun elektronlarını göstərir bu şəkildə və indi isə biz SP birləşməsini izləyəcəyik sizinlə birlikdə. SP birləşmə baş verərkən bir ədəd S və bir ədəd P Orbital bir-biri ilə qarışır və sp birləşmə əmələ gəlir. SP birləşmə nəticəsində əmələ gələn hibrid orbitaları bir-birini tam şəkildə dəf edir. Yəni bir-birindən maksimum uzaqlaşmış halda olurlar və burada da biz nə görmüş oluruq? Burada da biz görmüş oluruq onun fəzada yerləşməsini. Yəni burada həm hibrid orbitalı görürük, həm də ki, hibridləşmədə iştirak etməyən iki ədəd p orbitalı da görə bilərik. Əslində onları seçmək elə də çətin deyil, çünki hibrid orbitalın baş hissəsi belə deyək, biraz daha böyükdür, amma birləşmədə iştirak etməyən iki ədəd adi p orbitalısa, onlar nisbətən daha cinz və daha az belediyette ölçüye sahip kalırlar. Ve bunda büyü ehemmiyeti var. Çünkü hibrilleşmiş orbitalların yarattığı rabiteler daha mühkem olur. Çünkü örtülme sayısı daha büyük olduğu için ə bu da ümumiyyətlə rabitənin möhkəmliyinin artması deməkdir ki, məvrabitədən bilirsiniz. Ona görə də normal orbitalın adi p orbitalının əmələ gətirdiyi rabitədən hibridləşmiş orbitalların əmələ gətirdiyi rabitələr daha davamlı olur. Bunu da qeyd edəyək. Və burada biz nəhayət üç hibridləşmənin hər üçünü gördük. S ilə p hibridləşdi, sp birləşmə əmələ gəldi. S ilə 2p birləşdi, sp2 hibridləşmə və S ilə 3p orbitalə birləşdi və sp3 hibridləşmə də əmələ gəldi və biz bu videoda bunların hər üçünü müşahidə etmiş olduq. İndi isə gəlin bölünməmiş elektron cütünün hibridləşmədə rolunun nə demək olduğunu aydınlaşdıraq. Bunu başa düşmək üçün azot atomunun elektron konfiqurasiyasını yazaq və elektronları yarım səviyyələr üzərində, həmçinin kvantxanalar üzərində göstərək. Və nəhayət burada əmələ gələ biləcəyi hibridləşmə formasını da qeyd edəliyik. 1 ədəd S, 3 ədəd P yarım səviyə birləşməni iştirak etdiyi üçün SP3 hibridləşmə əmələ gəlmiş olur və bunun nəticəsində o, orada əmələ gələn bucağın qiyməti normalda bizim metanda gözlədiyimiz 109 dərəcə 28 dəqiqəlik qiymətdən bir qədər fərqlənir. Baxın, burada biz müqayisə üçün normal metan molekulunu qoymuşuq. Bu normal tetraedrdir, bunu bilirsiniz artıq. Az öncəki videoda da biz bu ə e, tetraedrik formanın necəmlə gəldiyini müşahidə etdik. Sferik birləşmə zamanı və burada isə biz görürük ki, həmin bucaqda bir qədər daralma var. Yəni 109 dərəcə 28 dəqiqədən 107 dərəcə 3 dəqiqəyə qədər bu bucaqda azalma müşahidə olunur. Bu azalmanın səbəbini indi aydınlaşdıracağam, lakin eyni halın oksigendə də olduğunu göstərmək istəyirəm. Oksigendə də bu şəkildə hibridləşmə baş verərkən, yəni bir ədəd S və üç ədəd P orbitalı birləşməyə daxil olarkən, belə bir hibridləşmə əmələ gəlir və burada da yenə də biz bucağın daraldığını görə bilirik. 109 dərəcə 28 dəqiqədən bucaq düşür 104 dərəcə 5 dəyə. Məsələ burasındakı niyə bu baş verir sualından əvvəl verməli olduğumuz sual odur ki, niyə amonyakdakı bucaq 107 dərəcədir, sudakı bucaq isə 104 dərəcədir təxminən. Bu ondan əlaqəlidir ki, biz elektron konfiqurasiyasına əgər baxsaq görərik ki, azotda elektron cütünə sahib olan orbitallarımızın sayı 1dir. Yəni burada cəmi 1 Orbitalımız elektron cütünə sahibdir. Amma oksigendə isə elektron cütünə sahib olan orbitallarımızın sayı biri burdadır, bu 1, bir, biri də burdadır. Yəni 2 dənədirlər. Və burada da kvant kanalları içərisində biz bunu görə bilərik. Amma biz əgər metana qayıtsaq görərik ki, karbonun elektron konfiqurasiyasını biz az öncə nəzərdən keçirdik. Orada görərik ki, elektronlarımızın hamısı yarım dolmuş vəziyyətdə olan orbitallarda yerləşiblər. Yəni heç bir elektronumuz elektron cütünə sahib orbital daxilində yer almır. Və bunun nəticəsində biz indi videonun sonunda bunu fəzada da yerləşdirib göstərəcəyik. Burada onu deməyə əsas verir ki, bu şəkillər deməli elektron cütünə sahib olan orbitalımız digər orbitalları özündən daha çox itəliyirmiş. Və bu itələmə nəticəsində burada hidrogenlər arasındakı məsafə 107 dərəcəlik bucaqla ölçüldü. Burada isə itələmə qüvvəsi daha da artdığı üçün hidrogenlər arasındakı bucaq 104 dərəcə 5 dəqiqə ilə ölçüldü. Bu şəkildə bir qədər gəldiz görə bilərsiniz, amma videonun axırında bununla bağlı bizim üç ölçülü modelimiz var və həmin modeli izlədikdən sonra məsələnin nə olduğunu tam şəkildə aydınlaşdırmış olacaqsınız. Nəhayət ki biz geldik, çıxdıq, sp3d, sp3d2 və başqa ali birləşmələrdən danışmağa. Sadəliyi üçün biz başqa birləşmə formullarına baxmayacağıq, sadəcə sp3d və sp3d2 hibridləşmələrini nəzərdən keçirəcəyik. İlk öncə qeyd eləyək ki, bu hibridləşmələr necə yaranır? Baxın, burada gördüyünüz kimi bir ədəd s, 3 ədəd p Və bir ədəd d orbital bir-birlərlə qarışır, bizim az öncə öyrəndiyimiz qaydaya uyğun olaraq və bunun nəticəsində sp3d birləşmə əmələ gəlir və əmələ gələn hibrid orbitalar bir-birlərini yenə də maksimum şəkildə dəfə edirlər, yəni bir-birindən tam uzaqlaşmağa çalışırlar və nəticədə belə bir İbridləşmiş forma əmələ gəlmiş olur. Burda isə bir ədəd S, yenə 3 ədəd P və bu dəfə 2 ədəd D orbitali birləşmədə iştirak edir və bunun nəticəsində sp3d2 hibridləşməmiz əmələ gəlmiş olur. Bu nəyə asılıdır? Yəni nə zaman biz sp3d və ya nə zaman sp3d2 müşahidə edirik? Bu kükürdün neçə elektronunu rabitiyə sərf etməsi ilə bağlıdır. Yəni siz bu məsələni daha dərində aydınlaşdırmaq üçün Bizim etdiyimiz kimi, yəni biz burada karbon üçün, bor üçün və s. üçün etdik, siz də kükürd üçün eyni şeyi tətbiq edirsiniz və orada həyəcanlanma aparırsınız. S-dəki və P-dəki elektronların bir qismini D-yə keçirdirsiniz və bunun nəticəsində aydınlaşırsınız ki, nə zaman sp3D, nə zaman sp3D2 əmrə gəlmiş olur. Sadəlik üçün mən sizə burada bir kömək eləyə bilərəm. Burada onu qeyd edəyək ki, 1 2 3 4 5 ədəd orbital bu şəkildə hibridləşməyə daxil olur burada. Burda isə 1 2 3 4 5 və 6 edən orbital hibridləşməyə daxil olur. Yəni bu hibridləşməyə daxil olan orbitalları siz yazdığınız qrafik təsvirlər üzərində asanlıqla tapıb çıxara bilərsiniz. Amma əgər həvəskar deyilsinizsə bunu etməyi məsələt görmürəm çünki bu orta məktəb kimya kursunda öyrənilməyən belə məsellərdir. Burda isə biz nə görürük? Burda isə biz sp3d2-nin xlor atomlarının p orbitalları ilə necə örtülməsini müşahidə edirik. Burda onun enerji diaqramları da verilmişdir. Yəni nə zaman SP3D2 hibrilleşme əmələ gelir ve necə əmələ gelir? Buradan gördüğünüz gibi qırıq xətlərinin içerisine hibrilleşmede iştirak eden orbitallar daxil da edilmişdir. edilmiştir. Bir adet S, 3 adet P ve bir adet D ve bu şekilde bunlar SP3D hibrilleşme əmələ getirirler. Ve burada da biz SP3D2'ni görürük. Feza forması burada şekilde gördüğümüz feza forması ilə eynidir. Ve burada da biz onun enerji diyagramını görürük ki hansı orbitallar hibrilleşmede iştirak edib ve nece bir hibrilleşme forması əmələ gelip. görə bilərsiz ki, burada niyə bu D-dəki e, orbitallar boşdu? Çünki bu həyecanlanmadan öncəki təsvirdir. Yəni həyecanlanma baş verdiyi zaman onsuz da sizin elektronlarınız həmin D yarım səviyyəsinə doğru yerini dəyişir və oralarda elektronlarla tutulurlar. Yəni bu həyecanlanmadan öncəki təsvir olduğu üçün burada belə göstərilmişdir. İndi isə gəldik ən əsas məsələmizə. Hibridləşməni bizim şagirdlərimiz üçün çətin eləyən məqam nədən ibarətdir? Onlar istəyirlər ki, test tapşırığında onların qarşısına çıxan nümunədəki hibridləşmə tipini asanlıqla təyin eləsinlər, lakin bu hər zaman asan başa gəlmir. Ona görə də onlar bu mövzudan bir qədər çəkinirlər. Mən isə burada sizə bəzi ümumiləşdirmələr aparmaq istəyirəm ki, bu ümumiləşdirmələr nəticəsində siz Verilmiş birləşmədə birləşmənin tipini təxmin edə bilərsiniz. İlk öncə bilmək lazımdır ki, bu cədvəl sizə çox böyük köməyə olacaq. Burada düzdür, terminlər ingilis dilindədir, amma başa düşmək olar. Məsələn, burada formul gördüyünüz kimi AX2-dir. Yəni bu AB2 tipli molekullardır. Burada AB3-lər, AB4-lər, AB5-lər, AB6-lar və üç elementin iştirak etdiyi AB2C tipli və AB2C2 tipli və A B3 C tipli müxtəlif molekullar göstərilmişdir. Və burada əsas açar, yəni hibridləşmənin tipini təyin etmək üçün lazım olan əsas açar valent bucağıdır. Bir çox hallarda siz görəcəksiniz ki, valent bucağı sizə hibridləşmə haqqında nə demək istəyir. Məsələn, əgər sizin hibridləşməniz tutaq ki, sp-dirsə, bucağınız 180 dərəcə olacaq. Əgər sizin E hər zaman belə olmayə bilər. Yəni bunu başdan qeyd edeyim. Bu demək deyil ki, hər zaman bu şəkildə bu qayda gözlənəcək və əksər hallarda bu belədir. Yəni SP birləşmə baş verirsə, bucağınız 180 dərəcəyə yaxın olur. Əgər birləşməniz SP2-dirsə, görəcəksiniz ki, bucağınız 120 dərəcənin ətrafındadır. Yəni biraz az və ya biraz çoxdur. SP3 birləşmə baş verirsə, bu zaman da bucağınız 109 dərəcə 28 dəqiqə və ya 109.5 də deyə bilərik buna, bu dərəcənin ətrafındadır. Yəni bu bucaqlar sizə imkan verəcək ki, siz hər hansı bir birləşmənin hansı birləşmə halında ola biləcəyini təyin edəyəsiniz. Əgər bu sizin üçün kifayət etməsə, bu zamanda burada gördüyümüz əlavə təsvirlərdən istifadə edə bilərsiniz. Burada hətta nümunələr də verilib, məsələn, orada berilium flor 2 və ya cıva xlor 2, bunlar də birləşməyə spesifikdir və burada aşağı doğru getdikcə müxtəlif İbrlişməyə hansı birləşmələrdə rast gəlirik? Bunlar da misal kimi burada göstəriliblər. Və təbii ki, yenə deyirəm, həvəskarlar üçün bundan aşağısı maraqlıdır. Yəni SP 3-dən daha aşağısı. Amma adi orta məktəb şagirdləri üçün, sıravi şagirdlər üçün bura qədər olan istə kifayət edir. Lakin bu video biraz daha dərinləşdirilmiş bilik verməyi hədəflədiyi üçün mən bunları da burada yerləşdirməyi vacib hesab etdim. Və sonda qeyd eləyirəm ki, əgər bucağınız 90 dərəcənin ətrafındadsa, məsələn 90 92 93 bu əyində verdə Belə deyək, bucaqlarınız varsa, bu zaman şüphelenmək olar ki, burada hibridləşmə baş verməmişdir. Çünki təbiəti olaraq p orbitallarının öz arasındakı bucaq 90 dərəcədir. Əgər orada hibridləşmə baş vermirsə, hibridləşmə baş verməmiş formaya yaxınlaşır bucağımız, yəni 90 dərəcə ətrafında dəyişir. Ona görə də yenə qeyd etmək istəyirəm ki, hibridləşmənin tipi haqqında məlumat almaq üçün siz çalışın ki, valent bucağının neçə dərəcə olduğuna baxasınız və bu bucaq sizə çox məlumatlar verəcək hibridləşmə haqqında. Yox, əgər buucağa baxmaq imkanımız da yoxdursa, bu zaman elektronları energetik səviyyələrə və yarım səviyyələrə paylayıb valensliyi əsasən təyin edə bilərsiniz ki, burada hansı orbitalar birləşməyə daxil olacaq və hansı birləşmənin əmələ gəlməsi mümkündür. Bunun haqqında da videonun əvvəlki hissələrində ətraflı məlumat verilmişdi. İndi isə gəldiyi hibrid orbitaların fəza orientasiyasına baxışa. Hibrid orbitalar dediyimiz kimi fəzada bir-birlərini maksimum dəf edərək bir fəza forması almağa çalışırlar və biz ona onların fəza orientasiyası deyirik. Və indi gəlin görək müxtəlif birləşmələrdən əmələ gələn orbitalar bir-birlərini necə dəf eliyib, necə bir fəza orientasiyasına sahib olurlar. Bildiyimiz kimi sp1 birləşmə zamanı 2 ədəd sp1 birləşmiş orbital əmələ gəlir və bunlar da bir-birlərinin maksimum dəf etdikləri zaman arada qalan bucaq 180 dərəcə olur. Yəni biri üzünü sağa tutur, biri də üzünü sola tutur da deyə bilərik. Burda isə biz sp2 birləşməyə baxırıq və sp2 birləşmədə gördüyünüz kimi orbitalar arasında qalan bucaq 120 dərəcədir. Niyə? Çünki onlar bir müstəfi üzərində bir-birlərindən maksimum qaçmağa çalışanda Üçüz altmış dərəcəlik bucağı üç bərabər hissiyə bölürlər və aralarında qalan bucaq olur 120 dərəcə. Və ya biz əgər e, sp3 birləşməyə baxsaq, bu zaman görə bilərik ki, burada yuxarı hissədəki orbital aşağıdakı müstəfnini aşağı doğru itəliyir və nəticədə bucağımız 120 dərəcəlik qiymətindən 109 dərəcə 28 dəqiqəlik bir qiymətə doğru sürüşür. Və burada isə biz sp3d hibrid orbitalının fəzada necə yerləşəcəyini göstərmişik. Burada diqqətlə baxsanız görərsiz ki, əsində bu yuxarıda gördüyümüz 120 dərəcəlik sp2-nin müstəfi var orada. Bax bu hissəyə diqqətlə baxsanız bunu sizcə görə bilərsiniz. Burada həmin o müstəfi var və bu müstəfinin üst hissəsində və alt hissəsində yenə də orbitalar yerləşir və bu müstəfini həm altında, həm üstündə yerləşdikləri üçün həmin müstəfini qoruyurlar. Yəni ümumiyyətlə bu p epidemiya bu nə? bütün həm sı birləşmişdilər. Burada hibridləşmiş orbital müstəfiyə nəzərən 90 dərəcəli bucaq altında dayanır. Burada və müstəfidəki orbitallar isə bir-birinə nəzərən 120 dərəcəli bucaq altında dayanırlar. Və biz əgər sp3d2-yə baxsaq, bu zaman da görə bilərik ki, sp3d2-də də 4 ədəd hibridləşmiş orbital müstəfini paylaşırlar, yəni aralarındakı bucaq 90-nı 90, 90 deməyəy 364-ü 4-ə bölürük və 90 əmələ gəlir və yuxarıdakı aşağıdakı orbitallar isə həmin bu müstəfənin üstündə və altında yerləşdikləri üçün burada gördüyünüz kimi onlar bu müstəfəni qoruyurlar. Yəni müstəfəni pozmurlar və onlar da bir-birlərinə nəzərən yenə də 90 dərəcəli bucaq altında yerləşirlər. Və burada ümumiyyətlə sp3d2 hibritləşmədə bizim yadda saxlamalı olduğumuz tək bucaq var. Bu da 90 dərəcəli bir bucaqdır. Bəli, həyat biz gərək bunların fəzada necə görünüşünə də baxaq. Ona görə də mən bir videoçaq əlavə eləyəcəm bu videonun axır hissəsinə və həmin videoçaqda biz bu orbitalların əslində fəzada necə yerləşdiklərini aydınlaşdıracağıq. Videomuza gəldik. Yaxşı bir söz var, deyir, 100 eşitməkdənsə bir görmək yaxşıdır. İndi bu danışdıqlarımızı biz bir fəzada görək və ondan sonra bu bizim beynimizdə daha rahat oturabilər məncə. İndi təsəvvür edirik ki, bu bizim mərkəz nöqtəmizdir. Burada düzdür, bizə bir kürə verilib, amma biz bunu bir nöqtə kimi təsəvvür eləyək, çünki bu simulyasiya əslində başqa bir məqsəd üçün hazırlanıb. Biz isə bundan orbitalların fəzada necə yerləşdiyini görmək üçün istifadə edəcəyik. Və westerndə elektron cütüdür. Biz bunu həmin o hibridləşmiş orbitalın özü kimi təsəvvür edəcək və bunları bir-birinə birləşdirəndə fəza formullarının necə əmələ gəldiyini görməyə çalışacağıq. İlk öncə bir ədəd orbital verək və birin də verək. SP1 birləşmə yadınızdadımı? Bir ədəd S və bir ədəd P birləşirdi. İki ədəd SP hibrid orbital əmələ gəlirdi və aradakı bucaq nə qədər olmalı idi? 180 dərəcə olmalı idi. Əgər mən bucaqları aktivləşdirsəm, e, burada e, belediyə atomlar yoxdur deyə bucaqlar görünmür. İndi birazdan görə biləcəyik biz bucaqlarda. Və bu şəkildə əgər mən bura 1 ədəd orbital daha versəm, baxın digərlərini itəliyir, özünə yer açır və nəhayət bucağımız 180 dərəcədən dönür olur 120 dərəcəli bir bucaq. Və birini də əgər versəm, o yuxarıdan gəlir, digərlərini aşağı doğru itəliyir və tetraedrik formaya beləcə əmələ gəlmiş olur. Tetraedrik formadan sonrasını başqa bir model üzərində nəzərdən keçirəcəm, çünki belə biraz çətindir görmək, anlamaq. Baxın, düzəldəcəyik ki, burada birini yerləşdirdim, burada ikisini yerləşdirdim. Az öncə etdiyim kimi 180 dərəcəli bucağımı aldı eləmiş olduğum. Birini də yerləşdirəndə 180 dərəcəli bucaq artıq 120 dərəcəli bucaqla əvəz olunur. Müstəfi, görəndiniz ki bu bir müstəfidir. Bu şəkildə. Və əgər mən bura birini də əlavə etsəm, həmin müstəfi üst tərəfdən sıxılır və bucağımız tetraedrik formaya uyğun gələn 109 dərəcə 5 dəqiqəlik bir bucaqla əvəz olunur. Daha doğrusu burada 109.5 yazılıb. Mən eləbildim bu dərəcə dəqiqə məsələsidir. Və mən buraya görə bir orbital daha birleştirsəm görünənə baş verir. Və birini daha birləşdirəndə baxın, bu deməli sp3d-yə uyğun gəlir. Az önce biz şəkildə görürdük bunu, amma qavramaq biraz çətin idi. Baxın mən dedim, müstəfinin özündə bucağımız 120 dərəcədir. Baxın bunu belə müstəfi kimi göstərsək, müstəfinin üstündəki altındakilərlə müstəfinin özünə nəzərən bucaq isə baxın 90 dərəcədir. Yəni bu tam şəkildə 1:1 fiqurdur. İndi birini də buna əlavə edək. Baxın, bu, bu zaman artıq sp3d2 əmələ gələcək. Baxın bu artıq sp3d2-dir. Fikir verin. Bunlar bir-birinə nəzərən 90 dərəcə yerləşiblər və bu iki ədəd biz indi buna şərt olaraq orbital deyək. Bu iki orbital müstəviyin üstündə və altında yerləşirlər və müstəviyə 90 dərəcəli bir bucaq əmələ gətirirlər. Və burada bu şəkildə gördüyünüz kimi Bak, belə bir şeydir. Və bunlarla da tanış olandan sonra gəlin biz real molekullar üzərində bu hibridləşməyin biraz daha dərinliklərinə gedək. Burada başqa bir simulyator da bizə imkan verir ki, biz real molekullara baxa biləyik. Məsələn elə karbon qazından başlayıq. Karbon qazı baxın budur. Bucaqımız 180 dərəcədir. İkilət rabitəli karbon və kənarda oksigenlər var. Mən digərlərini də sizə göstərmək istəyirəm. Məsələn suyun özünə gəldik. Baxın suda dedik ki, iki ədəd bölünməmiş elektron cüdvarı idi. Az öncə biz ondan danışdıq slaydın içində. Və burada yuxarıdakı iki ədəd kürə onu təmsil edir. Bucaqın necə kiçildiyini də görə bilərsiniz. Baxın nə qədərdir. 104 dərəcə 5 dəqiqə, 104.5 deyək, 100.5 dərəcəli bir bucağı var. Ya da ki, biz burada məsələn amonyakın özünə baxsaq, amonyakda həmin orbitaldan bir dənəsi var və bucaq nisbətən daha böyükdür. Yəni bu, belə deyək, sudakı qədər çox itəliyə bilmədiyi üçün digərlərini bucağımız da təbii ki, sudakindən daha böyük olur. Məsələn biz metanın özünə qayıtsaq əgər, görək metan burdadı mı? Burdadır. Baxın, metanın özündə isə vəziyyət belədir. Yəni hamısı Ə, tək elektronlu orbitallar olduğu üçün ibləşmədən sonra və onlar hidrogenlə tutulanda və beləcə tam şəkildə 109 tam 10.5 dərəcəli bucaqları əmələ gətirirlər. Burada başqaları da var. Mən bəzi maraqlarını göstərmək istəyirəm. Təbii ki, ali səviyyəli olanları yox. Məsələn SO2-ni. SO2, SO2 fikir verin, əslində SO2 quruluşuna görə CO2-yə çox oxşuyur. Baxın, bu CO2-dir, bu isə burada bizim SO2-dir. Sadəcə SO2-də bölünməmiş elektroncuğu var deyə. Bütün bucağı bütün müstəfini belə deyə aşağı doğru itəliyir. Karbonda o yoxdur. Baxın buna bir də qayıdaq. Bu karbonun əmələ gətirdiyi CO2-dir. Bölməmiş elektron cütü qalmır deyə 180 dərəcəli bucaq olur. Amma əgər CO2-də bölməmiş elektron cütü var deyə, o bölməmiş elektron cütü digər atomları itəliyir və 129 dərəcəli bucaq bu şəkildə formalaşmış olur. Məsələn başqaları da var burada, özünüz baxa bilərsiniz. Bu simulyatorun linkini aşağı yerləşdirəcəm. Özünüz keçib istədiyiniz molekula baxa bilərsiniz. Mən birinə daha baxıb çıxacam. Məsələn, SF6-ya baxmaq istəyirəm. Az öncə dediyim SP3 d2 birləşmə idi bunda. Baxın, doğrudan da SP3 d2 birləşməsinin tələblərini gözləyir. Yəni burada 90 dərəcədir bütün bucaqlarımız və digərlərində bu şəkildə özünüz analiz edə bilərsiniz. Və beləcə mən bu üçölçülü modellər üzərində işimi də burada ekunaşdırıram və sonda sizə Çox gözəl e, molekulumuz olan SF4-lə baş başa buraxıram. Baxın bu da bizim SF4 molekulu və bölünməmiş elektron cütünü də siz yəqin ki, orada görə bilirsiz. Beləliklə hibridləşmə haqqında təşkil etdiyimiz dərsimizin sonuna gəldik. Videomuzu bəyənməyi yaddan çıxarmayın. Paylaşma ehtiyacı duysanız paylaşın. Quizimizi işləyin. Nəticəniz 80%-dan aşağıdırsa qayıdı video çaxı bir daha izləyin. Rəy bölməsi ixtiyarnızdadır. Təklifləriniz, iradlarınız və ya vermək istədiyiniz suallar üçün bizə yaza bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Növbəti video çaxılarda görüşənə qədər deyirik. Hələlik.